Salyan rayon icra hakimiyyətinin və rayon idman gənclər idarəsinin təşkilatçılığı ilə bugün Salyan rayonunda Muğan Babazanlı abidələrinin 2800 illiyi münasibəti ilə yeniyetmə və gənclər arasında yürüşə start verilib. Yürüşün keçirilməsində əsas məqsəd Salyanın ən qədim zamanlarda yaşayış məskəni olduğunu diqqətə çatdırmaqdır. 200 nəfərdən çox gəncin qatıldığı yürüş rayonun avtovağzal ərazisindən başlanılıb. Əllərində üç rəngli bayraqları dalğalandıran yürüş iştirakçıları polisin nəzarəti altında Ulu Öndərin adını daşıyan Heydər Parkına doğru irəliləyib. Bir saata yaxın davam edən yürüş Ulu Öndər Heydər Əliyevin abidəsinin ziyarəti ilə başa çatıb. Qeyd edək ki, Salyanın Babazanən dağında arxeoloji qazıntılar zamanı eramızdan əvvəl 8-7-ci əsrlərə aid 20-dən çox küp qəbirlər və digər məişət əşyaları tapılmaqla mütəxəssislərin fikrincə Muğan mədəniyyətinin mərkəzinin məhz Salyan bölgəsi olduğunu söyləməyə əsas verir. Muğan Bazanlı küp qəbirlər Nekropolunun 2800 illik yubileyi ilə bağlı ölkə başçısı İlham Əliyev 2013-cü il dekabrın 29-unda sərəncam imzalayıb. Sərəncama uyğun olaraq bu il oktyabrın 24-ündə təntənəli yubiley bayramı keçiriləcək. Gül Ərgüliyeva, Rəhman Məlikov, Dünya TV.